Hərdən başqa bir ölkədə olarkən özünü qəribə bir yerdə hiss edirsən. Lakin bu 4 dənə gicdillağa belə şeylər təsir eləmir. İnanmısınız? Baxın. Vay bilet, nə seks yerdi. Nəşə, mənə tualet tapın, sıçmağım var. Beynimin seymin, qəhvə yığını, gördünüz o qədər şif. Sox, içində. Cimi, demişəm başım ağrır, bu zarafat eləməz, kim ölənlərinin pəzərli qəbrini. Davay gödəş, 3-4 deyirəm tullanır. Yox, yox, sən dön, sikim əzilə. Sikin gözünə girsin. Ay bilir. Hardadır bu cındır heyvana baxanlar? Qaçan olasın sikin. Xala, sən ölənlərinin görü bu heyvanlara yalan. Tərbiyəsiz! Xala dedikləri səni silsin! Ay bilət, üzüm yandı. Adrenalin başlayır. Mən uca bulanmışam. Amcamı başınıza keçirdəcəm. O bizə dillədəcək. O, dilləmək? Bura bax, mən razı. Ağız. Oy billə, götüm yandı, liftçi iynəsi. Uşaqlar, nənəmin sih keçirməz turşusu bu qatarda qalır. Bu deyə nənənin təzə yobrusudur. Siktirin buradan, toxumunuzu sikim. Az, qəhbə, yetimsələrin dalınca gəlib. Amma ölənlərimin gör bu gecə gülünü dərməm. Səni buraxan deyiləm. Sən öl bu cidillah. Qaqa, bu günə planımız nədir? Bu sirk heyvanlarının ağzına verməmiş buradan gedən deyilik. Gədə? Hay gədə? Hə, dur.